Salam, hər vaxtınız xeyir. Gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimi sizin qarşınızdayam. Bu gün ayın 30-udur. Bir gündən sonra biz bu başı bəlalı Azərbaycanın 2020-ci ilini bir sağ salamat yola verək. Hamımız gördük ki, 2020-ci ildə nə qədər şəhid verdi, nə qədər bədənlərinin yarısını itirmiş qazi qardaşlarımız, nə qədər bu koronavirusdan dünyasını dəyişənlər oldu. Allah bir də bizə belə illəri Azərbaycan xalqına nəsib eləməsin. Qarşıdan gələn 2021-ci ilimiz, o gün olsun birinci üç ayında Xocalımız, Xankəndimiz, Xocavəndimiz və Ağdərəmizi sağ salamat, itkisiz alaq və bütün Qarabağımız özümüzdə olsun. Mənim bu günləri əlimə çox gözəl bir video, bir cavan əskərimizin videosu düşdü. Əvvəl bunu əzləyəcək, sizə göstərib sonra danışacağım. Buyurun. Allah Teala bu qardaşımızın ürəyicə versin. Üzümü tuturam buradan. 124 nə deyim, mortanı deyim. 124 yaxşılarından həmişə demişəm. 3-4-dən yaxşısından uzaq. 124 mənlisiz mi deyim? 124 qeyrətsiz mi deyim? Yox, səndən yaxşısı budur. Eşşək oğlu eşşək. Yaxşı 3-4-dən uzaq. Dərs götürün də. Bəlkə də oğlanlarınızdan da balacadır. 1040 manat 3 aylıq 2-ci Qarabağ döyüşündə aldığı halal əmək haqqısını, halbuki torpağına görə, bayrağımıza görə, Qarabağımıza görə canını qoyun. Bəs siz o 3-4-dünü çıxmaqla 124 eşşək oğlu eşşəklər 5100 azlıq eləyir. Tətilə çıxana qoyun maaşımız 8000 olsun. Siyavuş xor, donuzdur, xoruzdur, siyavuş noruz. Ver də maaşın birini. Verməlisən axı. Papon Ramiz Mehdiyevin toyunda, nəvəsinin toyuna pul xərcləyərsən. O, gənim, adı nə dayı Allah onun? Qüdrət Həsənquliyev. Qüdrət Həsənquliyev. Ver də, hamımızın biznesi var. Yoxsa bir İncə geylər kimi zahid oruc səs çıxardırsan, cici, niyə pul vermirsiniz? Ha? Sizi kimi bəlkə o üzqara yığınağında, yenə deyim, yaxşılarından uzaq, yüzdən çoxsuz, niyə vermirsiniz maaşlarınızı? Hər əviz çox yox, 3000-dən götürdü, 2500-dən, hər deputat 3 dənə şəhid ailəsinə pulu verəkdir, ha? Hı? Siz öyrənmişsiniz başqalarının yerini əlindən almağa. Siz öyrənmişsiniz kasıbın dədəbabadan yaxşı torpağı olub, gedib ona xox gəlib çıxardıb köpüyü quruş verməyə. Siz öyrənmişsiniz kasıbın dövlət tərəfindən verilən torpaq sahəni götürməyə. Siz öyrənmişsiniz birini şəriyib onun yerinə göz tikməyə. Siz öyrənmişsiniz bir deputatınız faizlə pul verdi, cinayət işi qaldırdılar. Siz öyrənmişsiniz biriniz məndən milyonlarla deputat qoyursunuz. Bax, siz bularsınız da, sizdə belə göt yoxdur. Yaxşılarınızdan uzaq. Sizdə var, 4-5 dənə yaxşı da oradan da deputat var ki, mən şəxsən tanıyıram. Canım ona qurban. İndi kim necə başa düşür, düşsün. Şedri deputatlar var, 3-4 dənə var. Qalanları, eşşək köpü uşağı. Dərs götürün də bu 18 yaşında uşaqda. Niyə götürmürsünüz, hə? Və qeyrəti yığmağı. Siz ancaq uşaq pulunu ləğv edə bilərsiniz. Siz ancaq yaş həddi pensiyaları qaldıra bilərsiniz. Deyərsiniz, yox, 65-dən yuxarı. Bədbəxt uşağı, bədbəxt. Statistikanı götürün. Heç gör 65 yaşına gedib çatanlarımız var bizim. Yazıqların 50-dən oyana ürəkləri diyanı.
Hansını görmüşüz ki 65'ten var ya belə sizin kimlə, sizin kimi şərəfsizlərin ataları, sizin kimi şərəfsizlərin anaları. Onlara nə vurursunuz, nə iynəsi vurursa onlar yaşaya bilərlər. Azaldaydınız da. Bunu İlham Əliyev eləmir. Bunu siz Milli Məclisdə qərar çıxarıb aparıb İlham Əliyevin yanına qoysanız. Mən deyirəm İlham Əliyev kayfar gündə. Bir də gördün daha verin hamıya 1000 manatdan. Siz bə qeyrət uşağı, bə qeyrət orada yaxşılarından uzaq, yaxşı deputatdan uzaq yığışan göt verənlər. Niyə bunu eləmirsiniz? Eləyin də qoy sevinsin kəsiblər də. Niyə eləmirsiniz? Donuz köpəyi, donuz da yox. Donuz ermənidir. Eşşək uşağı, eşşək. Niyə eləmirsiniz? Deyirəm də, sizdə o qeyrət namusu yoxdur. Sizin, deyirəm, bəzi yaxşılarınızdan uzaq, sizin arvadlarınız, sizin pullarınızı cavan lübovniklərinə xərcləyərlər. Bax, siz bularsınız. Eşidin və ağırgah olun. Sağ olun, əzizlər.